Vay, sağ ol ay bayram. Vay, vay. Eşi gayle yollarımı açım
cəfə kəş qarnımdan mən cəzana gəldim. Mən sizdə dünyanın işi gedərmiş, ay sahir. Mən nə üçün bu cəfə kəş qarnımdan cəzana gəldim? Əziyəm, təh-təh gərək, Ağızər xan təh-təh gərək. Bizim belə oxmağınıza baxmayın, ay insanlar. Bayram kimi sənətkardan təh-təh gərək, bala. Təh-təh gərək, təh-təh gərək. Sağ ol, ay bayram. Sağ ol. Allah sənə dəyməsin, əziz qardaş. Saat 3-dür, gecə saat 3-dür. Yəni, bilənlər bilsin, saat 3-də belə oxumaq, o... Yəni, nə Sahilin gücüdür, nə mənim gücümdür. Bax, mənim, bax, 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 mənim bu qağamın gücüdür. Nə təhər çaldırsa, dedim əz, dəyəni dəyəm, dəyəm, durma. Səni də öpürəm. Allah sənə sən bağlamasın. Allah sənə ömür versin, əmr. Yeni oğunda inşallah xeyir uğru olsun. Öpürəm inşallah, inşallah. Yeni mahnı gəlir. Zamanə qocaqdır, mən qocalmazdım. Hə, inşallah. Öpürəm sizi. Var olanı.